Hamınıza salam dostlar. Neçə vaxtdır video çəkmirik. Bugün dostlar qulaqçıqları qıracaq. Baxaq görək içindən nə çıxacaq. Deməli dostlar, neçə vaxtdır fikirləşirəm nə çəkim. Ağlıma gəldi ki, bunu dağıdım baxım içindən nə çıxır. Maraqlıdır mənə də. Özü işləyir bax, işləyən navigatorlardır. Nəysə dostlar, videomuza keçmədən öncə like atın, abunə olun. Baxaqdan qıracaq. İlk öncə bunu buradan qıraq. Bunu qıraq məncə. Nə ilə qıraq? Bir dənə çəkiş gətirməliydim. Oo, amoy. Gördünüz dostlar, 1-1. Bu da nədir belə? Bundan çıxardım. Bu məncə kolonkadır. Çıxır. Dostlar, bu axır vaxt özümü pis ziyana salıram. Onu dağıdıram, bunu dağıdıram. Shorts paylaşıram ama uzun video paylaşmağa bir maraqlı ideya gəlmir ağlıma. Prosto gəlir ya, prosto ona pul lazımdır. Möhkəm. Deməli belə bir şey çıxdı. Bu nədir? Nəysə, bu bizə lazım deyil. İndi bunu qıraq. Ay, parmağına dəydi. Bu maqnetdir. Ha, maqnetdir baxınızsa. Hara getdi bu? Sıxımlara baxın. Nəysə. Buradan çıxarsak ola bilər. Baxın, çıxır. Neyse, dartaq görün. Bunu qopardım da buradan. Oy, baxın dostlar. Nə çıxdı? Bu nədir belə? Bilənlər var mı? Təpdəzə nauşnikdir. Bax, prosto qapağı qırılmışdı. Mən deyim, video olsun da. Çıxmasın. Bu nədir belə? Mikrosıxımdır bu. Qara şey, kvadrat. Gözün nə yazılıb üstündə? A3 yazılıb. Neyse. Bu arada dostlar, ayaqlarımla tuturam telefonu. Biraz çətin düzgün açsaq. Neyse, indisi bunun ana platadır. Nədir? Bunu dağıdaq. Özüm dəqiq. Dostlar, gələcək videolarımız üçün mən çox gözəl videolar, diyaloqlar necə deyərlər. Azlaşmışam, prosto möhkəm pul lazımdır. Yenə də az eləyib çəkəcəm, göstərəcəm gözəl videolar. Axır vaxtlar amma uzun videolara baxış az gəlir. Mən dedim videolara fikir verim indən sonra. Qırılmır ki bu. Söhbətə daldım mən də. Nəylə qıraq? Oy. Işığımız düşdü. Bunu məncə buradan belə çıxartmaq lazımdır. Necə çıxardım ya? Deməli açdım bunu, bir də riski dartdım, fırladı o şey o tərəfə, gözünü gətirirəm. Vay canına, deməli olsa belə bir şey çıxdı. Bu nədir? Akkumulyatordur məncə 100%. Akkumulyator, ondan sonra bu zaryadkaya salınan yerdir ya bu. Ondan sonra nə var ya burada? İndi bu nədir? Akkumulyatordur, nədir? Bunu da sökək. Bunun altında nəsə var deyəsən. Deməli dostlar, internetdə görmüşdüm. Bu şeylərdən maqnetli düzəldənlər, yaxşı bir maqnetləri var idi. Bu qulaqçığın maqneti deyəsən. Nəysə dostlar,
Bu burada neler var? Ne deyirlər buna? Her neyse. Atyorka ile çıkardık da bunu. Deməli dostlar, her iki tərəfdən boltları da çıxardıq. Aha. Bu arada oy dedim dostlar, o YouTube'da zat görmüşəm, belə şeylərin altından qızıl zat çıxırdı. Ki qızıl deyə varlandım. Sizcə nədir dostlar bu? Oo dostlar, deyəsən varlandım. Yoxlamaq lazımdır. Əgər maqnet buna yapışırsa bu qızıldır. Yox, yapışmırsa qızıldır. Yapışsa değil. Uy dostlar, yapışmır bakın. Bu o bir şeye yapışır ama buna bakın. Uy. Dostlar deyəsən varlandım. Geçen dostlar, videomuz bu kadar idi. İzlediğiniz için çok sağ olun. Beğenip abone olmayı da unutmayın. Görüşene dek hələlik sağ olun, xahiş edirəm abone olun.